Qarabağın kapitanı Maksim Medvedev Çexiyada Viktoriya klubuna qarşı UEFA Çempionlar Liqasının playoff mərhələsinin cavab oyununu da buraxacaq. Bu barədə komandanın baş məşqçisi Qurban Qurbanov Heydər Əliyev beynəlxalq aeroportunda jurnalistlərə açıqlamasında bildirib. 50 yaşlı mütəxəssis təcrübəli müdafiəçinin fərdi hazırlığa yeni başladığını və hələ kollektiv çalışmalara qatılmadığını söyləyib. Qeyd edək ki, avqustun 23-də keçiriləcək Viktoriya Qarabağ maçı Bakı vaxtı ilə saat 23:00-da start götürəcək. Tofiq Bəhramov adına Respublika stadionunda ilk görüşdə hesab açılmayıb.